Rəsmi Vaşinqton Tehranın nüvə silahı yaratmasına imkan verməyəcək. Bunu ABŞ Birləşmiş Ştatlarının vitse prezidenti Michael Pence deyib. Onun sözlərinə görə İran ballistik raketlərin yaradılması üzərində işini davam etdirir. Eləcə də terror təşkilatlarını dəstəkləyir. Michael Pence bildirib ki, Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump nüvə razılaşması ilə bağlı fikir ayrılıqlarının aradan qalxması məqsədilə Tehran'a qarşı təkrar sanksiyaları tətbiq etməkdən imtina edib. Amerika Birləşmiş Ştatları gələcəkdə bu cür zəiflik etmək niyyətində deyil, səhv salmayın. Bu onların sonuncu şansıdır. Qarşıdakı aylarda İranla nüvə razılaşmasına yenidən baxılmasa, Amerika Birləşmiş Ştatları razılaşmadan dərhal çıxacaq, deyə Michael Pence bildirib. Türkan Məmmədli, Bəxtiyar Məmmədov, Azvision TV. Thank you.